Prezident İlham Əliyev 2020-ci ilin yekunlarına həsr olunmuş müşavirədəki çıxışında məcburi köçkünlər üçün nəzərdə tutulmuş evlərin şəhid ailələrinə verilməsi barədə qərar qəbul edildiyini açıqladı. Ötən il məcburi köçkünlər üçün inşa olunmuş yaşayış sahələrinin dövlətimizin başçısının göstərişinə uyğun şəkildə istifadəsini təmin etmək üçün müvafiq tədbirlərin görülməsinə başlanılıb. Ölkə başçısının bu qərarı bir daha Azərbaycan dövlətinin sosial yönümlü siyasətinin mərkəzində, əsasında məhz insan faktorunun durduğunu, hər bir vətəndaşın, Azərbaycan Respublikası vətəndaşının rifahının yüksəldilməsini və sosial ədalət və humanizm prinsiplərinin rəhbər tutulduğunu bir daha bariz nümunəsidir və təzahürüdür. Olduqca ədalətli və məntiqli qərardır və bu qərara uyğun olaraq Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin 2020-ci ildə inşa etmiş 4700-ə yaxın mənzili əhatə edən qəsəbələrin və hündür mərtəbələr binalardan ibarət yaşayış komplekslərinin artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilməsi prosesinə, işinə başlanmış. Onu da qeyd etmək istəyərdim ki, bu qəsəbələr Bakı, Sumqayıt, Şəhərlər, Abşeron rayonu ərazisində, həmçinin Samux və Lənkəran rayonu ərazisində inşa edilmiş qəsəbələrdir. Bu yaşayış kompleksləri bütün zəruri olan sosial texniki infrastrukturla təchiz edilmiş. Məktəblər, uşaq bağçaları, tibb müəssisələri, klub icma mərkəzləri, digər sosial infrastruktur obyektləri ilə ən müasir standartlara cavab verən tərzdə təmin edilmişdir. Fuad Hüseynov onu da bildirdi ki, keçmiş məcburi köçkünlərin daimi yaşayış məntəqələrinə qayıtdıqdan sonra onlarda məcburi köçkün statusu qüvvədən düşür və eyni zamanda hazırda Ermənistandan olan qaçqınlar tərəfindən işğaldan azad olunmuş ərazilərdə daimi məskunlaşması ilə əlaqədar müraciətlər də qəbul edilir. Keçmiş məcburi köçkünlər artıq daimi yaşayış məntəqələrinə qayıdandan və yaxud dədə-baba torpaqlarında onlara əlverişli, təhlükəsiz və ləyaqətli yaşam üçün şərait yaradıldıqdan sonra məcburi köçkün statusu qüvvədən düşür. Həm beynəlxalq təşkilatlar, BMT qurumları, BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı, müxtəlif sosioloji təsisatlar, qeyri-hökumət təşkilatları, dövlət qurumları tərəfindən keçmiş məcburi köçkünlər arasında qayıdışla bağlı müxtəlif sorğular keçirilmişdir və yekdilliklə sorğuların nəticəsi olaraq keçmiş məcburi köçkünlərin mütləq əksəriyyəti 90%-dan artıq məcburi köçkün ailəsi öz doğma torpaqlarına qayıtmaq əzmini, niyyətini bildirmişdir. Azərbaycan Respublikasının müxtəlif yerlərindən müxtəlif vətəndaşlardan, o cümlədən Ermənistandan olan qaçqınlar tərəfindən işğaldan azad olmuş ərazilərdə daimi məskunlaşma ilə bağlı müraciətlər qəbul edilir. Həm Hədrut qəsəbəsində, işğaldan azad olmuş digər qəsəbələrdə və demək istərdim ki, artıq belə müraciətlərin sayı yüzlərlə, minlərlə ölçülür. Əlbəttə ki, Dövlət Komitəsi onların uçotunu aparır, qeydiyyatını aparır və nəinki daimi məskunlaşmaq, həmçinin keçmişdə olan məcburi köçkünlər və qaçqınlar doğma Qarabağımızda bərpa, quruculuq işlərində fəal iştirak etmək arzusunda olduqlarını bildirirlər. Və təbii ki, bizim bir daha qeyd etmək istəyərdim ki, müqəddəs ruhu qarşısında baş əydiyimiz şəhidlərimizin qanı ilə suvarılan torpaqlarımıza yeni həyat vermək, can vermək, nəfəs vermək hər bir vətəndaşımızın, o cümlədən keçmişdə olan məcburi köçkün və qaçqın soydaşlarımızın mənəvi borcudur. Həmçinin ümumxalq və vətən dəyərlərinə olan sadiqliyinin təcəssümü kimi dəyərləndirilməlidir. Xatırladaq ki, dövlət başçısı bundan sonra məcburi köçkünlər üçün evlərin ancaq işğaldan azad edilmiş torpaqlarda tikiləcəyini bildirib.